Biz deməli aydınlığa doğru milli mənəvi dəyərlərin qorunması ictimai birliyin xətti ilə dövlət proqramı olaraq ailə dəyərləri mövzusunda Respublikanın bir çox rayonlarına gedib, onlarla bu məsələni müzakirə edirik, mühakimə edirik və məlumatlar veririk. Aydınlığa doğru milli mənəvi dəyərlərin qorunması ictimai birliyi TİKA-nın dəstəyi ilə 2015-ci ildən etibarən Bakının müxtəlif rayonlarının 10 mindən çox yuxarı sinif şagirdi və valideynlər arasında həyata keçirdiyi Ailə Akademiyası layihəsini Tovuz, Şəmkir, İsmayıllı, Şamaxı rayonlarından sonra Qubada gerçəkləşdirdi. Layihənin rəhbəri əməkdar müəllim Səbinə xanım Rəsulova. Ailə dəyərlərimizin vəfası ilə əlaqədar idi və statistikanı gördükdə bu artıq həyəcan signalıdır ki, durmadan boşanmaların sayı artır. Psixoloq Şəhla xanım Quliyeva. Bəzən psixoloqlara müraciət etmək sadəcə sanki bir yanlış bir iş kimi nəzərdə tutulur. Amma halbuki hər bir ailədə, hər bir uşağın, hər bir ananın, hər bir müəllimənin, hər kəsin ümumiyyətlə psixoloqa ehtiyacı var. Demet Klinikasının baş həkimi Səfərbəy Səfərbəyov. Bu ailə qurulanda ümumi onun mənəvi dəyərləri, ümumi onun ağlı səviyyəsi deyə, bunların müxtəlifliyi və yaxud da mənəvi dəyərləri olmaması və yaxud da yalnız bir gözəlliyinə görə, bayaq dedim, maddi durumuna görə seçim olursa və yaxud da ki, valideynlərin, böyüklərin xeyir duası burada olmursa, rəhsul olursa, adətən bu ailələr çox dayanıqlı olmur. Azərbaycan İlahiyyat İnstitutunun müəllimi Aqil Şirinov. İslam dininin ailənin qurulmasından tutun da idarəsinə qədər çox mükəmməl prinsiplər gətirdiyini biz görürük. Qur'an-ı Kerimdə Rum surəsinin 21-ci ayəsində belə buyurulur. Deyilir ki, sizin öz cinsinizdən olan sizə həyat yoldaşları bəxş etməsi və sizin aranızda sevgi və mərhəmət yaratması Allahın ayələrindəndir. Yəni, qüdrət əlamətlərində. Fikir verirsiniz, Allah orada ailə müəssisəsinə öz ayəsi deyir. Necə ki, Qur'an-ı Kerimin surələrinin ayələri var, Allahın ayələri deyirik biz. Allah özü bu müəssisəyə ayə deyir. Yəni, bunun müqəddəs bir müəssisə olduğunu vurğulamaq istəyir. Hüquqşünas Samir Cəm Məmmədov. Ailədə yalnız dəyərlərlə yanaşı psixoloji məsləhət də önəmlidir. Psixoloji məsləhətlərlə də yanaşı hüquqlar da önəmlidir. Hüquqlarımız, vəzifələrimiz, öhdəliklərimiz və s. Yəni, nəsə sözümüz kimisə varsa, yəni biz sırf sizin üçün gəlmişik. Ki, kimisə nəsə söz olar, sualı olar, onu maraqlandıran hər hansı bir mövzu olar. Onunla bağlı bizə də burada da şərait yaradılmalıdır inşallah. Şərait var, onunla müraciət edə bilərsiniz kim istəsən. Quba sakinlərinə aşınmaqda olan ailə dəyərləri haqda, boşanmaların sayının getdikcə artmasının fəsadlarından geniş məlumat verdilər. Mövzu ilə bağlı TİKA-nın dəstəyi ilə çəkilən sosial çarxların nümayişindən sonra tədbir iştirakçılarını maraqlandıran suallar cavablandırıldı. Eləcə də psixoloji və hüquqi yardıma ehtiyacı olanlara dəyərli məsləhətlər verildi. Görüş iştirakçıları tədbirin təşkilatçılarına dərin təşəkkürlərini bildirdilər və belə görüşlərin mütəmadi olmasını arzuladılar.